Sonuçta mənə elə bir əməl öyrət ki, xəbər ver ki, onu etdiyim zaman cənnətə girim. Çünki onların əsas məqsədi, qayəsi, hədəfi nə idi? Mən nə etsəm, hansı əməllər etsəm, yəni cənnəti qazana bilərəm və cəhənnəmdən uzaqlaşa bilərəm. Yəni buna çalışırdılar. Yəni ona görə boş-boş şeylər, artıq şeylərdən yəni uzaq olublar. Ona görə onlar, yəni bu cür olduqları üçün onların özlərində də və dəvətlərində də, mühitdə də bərəkət olub, xeyir olub. Buna Peyğəmbər sallallahu əleyhi və səlləm orada göstərir əməlləri, şəhadətdir, sonra namazdır, orucu da buyurur. Sonra deyir ki, sənə xeyir qapılarını göstərimmi? Və xeyir qapılarını Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, gecə namazını buyurur, sonra sədəqəni buyurur. Və sonra cihad barəsində də buyurur və axırda deyir ki, bütün bunlara sahib olmaq istəyirsənmi? Və deyir ki, bəli, onda Peyğəmbər sallallahu aleyhi və səlləm mübarək dilini çıxardır və deyir ki, kuffə aleykə həzə, deyir, bunu qorur. O boyda xeyirləri əldə etmək istəyirsənsə, nə et? Dilini qoru. Və Muaz radiyallahu təəccüblə soruşur ki, əvə innə ləmuaxadunə bimə nətəkəlləmu bih, məgər biz danışdığımıza görə də, yəni hesaba çəkiləcəyikmi? Onda Peyğəmbər salsan buyurur ki, fəkilət ki, ummukə ya Muaz, ey Muazdi, anan səni itirsin. İnsanları üzü qoylu cəhənnəmə atan, onların dilləri ilə biçdikləri, dilləri ilə qazandıqları deyilmi? Deməli, böyük günahlardan tutmuş, digər günahlara kimi çoxu dillə olur. Şirk, Allahdan qeyrisini çağırmaq nə elədi? Dilləndi. Yalan? Dilləndi. Qeybət? Dilləndi. Nəmmamlıq? Dilləndi. Nə qədər günahlar var? Dilləndi. Ona görə dil və gözün, İbn-i Qeym Rahimallah buyurur ki, dillə gözün cinayət dairəsi daha genişdir. Dillə gözün cinayəti daha böyük. Niyə? Çünki göz baxmaqdan doymur, yorulmur, dildə danışmaqdan. Ona görə bunların, yəni bunlarla qazanılan günahlar daha çoxdur. Çünki bu orqanlardan, yəni qəlbə gəlir çirkab və qəlb də çirkabdan dolandan sonra artıq yəni o qəlb haqqında deyil, soruşma. Ona görə bəzən alimlər bunu bənzədir. Bu orqanlar gözdür, qulaqdır, dildir çaylara. Ürək isə nədir, qəlb isə nədir? Hovuz. Əgər insan bu orqanları yaxşı şeyə, Allahın razı qaldığı şeylərə istifadə edərsə, necə ki, o çaya yaxşı su gəldiyi zaman hovuz pak suyundan dolduğu kimi və qəlb də təmiz mənalarla dolur. Əgər yox, insan onu çirkaba istifadə edərsə, onda sözsüz ki, qəlb də çirklənir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İzə əznəbəl abdu zənbən nukitət fi qalbihi nuktətun səudə." İnsan deyir, bir günah edərsə, onun qəlbinə bir qara nöqtə düşər. Əgər istiğfar edib, tövbə edərsə, qayıdarsa, suq ilə qalbu, qəlbi təmizlənər. Yox, əgər davam edərsə, onda artıq o zülmət, o qaraltı bütün qəlbini bürüyər. Və bu da Allah Teala'nın Mutaffifun surəsində buyurduğu kimi kəllə bəl rənə alə qulubihim mə kənu yəksibun. Bəli, onların qazandığı günahlar onların qəlbini qaplamışdır. Ona görə təfsirdə bəzi alimlər gətirir ki, rayn var, rayn var, qayim, bir də var qayin. Rayn bu deyil kafirlərə aiddir. Çox vaxt kafirlər olur, ölü qəlbi olanlara. Yəni elə bilir ki, o dənizdəki daşı mamur bürüdüyü kimi günahlar o formada qəlbi bürüyür, paslayır. Və qayim elə bilir, ondan biraz yüngüldür, bulud mənasında. Qayin isə ondan daha yüngül. Hətta Peyğəmbər salsam deyir ki, İnnəhu ləyuğanu alə qalbi. Deyir, mənim qəlbimə bulud kimi yüngül kölgə gəlir. Və inni lə əstəğfirullaha fil yevmi mə'ətə marra. Mən deyir, gün ərzində 100 dəfə bağışlanma diləyirəm. Yəni, Peyğəmbər salsam deyir, yuğan, qayn olur, yüngül, bulud kimi kölgə gəlir.
Amma indi gör bizim qəlbimiz nə gündədir. Və onun da təmizlənməsi üçün çoxlu istiğfar silmək lazımdır. Onun da silinməsi nə ilə olur? İstiğfarla, tövbə ilə olur. Necə ki, Allah Teala Nur surəsində misal çəkir. Allahu nuru səməvati vəl ard. Allah Teala göyün və yerin nurudur. Məsəli nurihi kəmişkətin fihə misbah. Allahın nurunun misalı, yəni Allahın mömin bəndəsinin qəlbində olan nurunun misalı, taxçada olan çırağın misalı kimidir. Taxça aydın da, çölə şüşəsi olmayan pəncərəyə taxça deyilir. Kəmişkət, mişkət taxçadır. Fihə misbah, orada nə var? Çıraq var. Əl misbahu fi zücəcə. Çıraq nəyin içərisindədir? Şüşənin içərisində. Yəni, ümumiyyətlə, bu misallar Quranda 42-dən artıq İbn-i Qayyim Rəhməllə buyur ki, misal çəkilir və bu misallar boş yerə deyil. Və bu misal ümumiyyətlə Quranda çəkilən və həmçə hədislərdə çəkilən misallardan məqsəd, məram nədir? Mənəvi şeyləri Allah Teala və Peyğəmbər s.ə.v. o misallarla bizim zehnimizə yaxınlaşdırmaq istəyir. Yəni, bir var hissi şeylər, gördüyümüz bir şey. Bir də var mənəvi şeylər. Yəni, Allah Teala gördüyümüz bir şeyi misal çəkməklə mənəvi olan bir şeyi bizə, yəni, başa salır. Bizim zehnimizə onu yaxınlaşdırır. Ona görə misallar çoxdur, 42-dən artıqdır. Və hətta Allah Teala buyurur ki, وَلَا يَعْقِلُهَا إِلَّا الْعَالِمُونَ Yəni, o misallar yalnız alimlər, bilənlər başa düşər. Hətta sələflərdən olub ki, oxuyub başa düşmədiyi zaman ağlayardılar. Yəni, onda elə çıxır ki, mən alimlərdən deyiləm, bilənlərdən olmadığı üçün ağlayardı. Deməli, ona görə misallar mühümdür. Burada da fikir verin, bu misalda Nur Sürəsi 35-ci ayədə Allahu nuru səməvati vəl ard. Allah Teala göylərin və yerin nurudur. Məsəlu nurihi kəmişkətin fihə misbah. Allah Teala'nın nurunun misalı, yəni mömin bəndəsinin qəlbində olan nurunun misalı, taxçada olan çırağın misalı kimidir. Fikir verin, burada məsələlər keçəcək, hər birisinin oxşarlığı var. Əl-misbahu fi zücəcə. Çıraq nəyin içərisində? Şüşənin içərisində. Əz-zücəcətu kəənnəhə kəvkəbün durri. Və şüşənin özü isə elə bil ki, bir parlaq incidir və yaxud da parlaq ulduzdur. Yuqadu min şəcəratin mübarəkətin zeytunətin lə şərqiyyətin və lə qarbiyyə. Və o çıraq, onun fitili nə ilə yandırılır? Bizdə kərəsindən olurdu da, neftdən. Və orada misalda nə keçir? Zeytun yağından yandırılır. Mübarək zeytun ağacının yağından. Zeytuha yudiyu və ləuləm təmsə sunar. Elə bir yağdır ki, heç onu yandırmasan özündə parlaqlığından işıq saçır. Nurun alə nur. Elə bil ki, nurun üzərində bir nurdur. Yəni, artıq yandırandan sonra onun işığı daha geniş olur, daha parlaq olur. Və Allah Teala belə misallar çəkir insanlara. Deməli, burada oxşarlıq nədir? Burada birincisi, nurun misalı, mömin, Allah Teala'nın mömin bəndəsinin qəlbində olan nurun misalı taxçada olan çırağa bənziyir. Deməli, bir dənə təsəvvür eləyirək, çıraq, lampa, o çıraq nəyin içərisində? Şüşənin. Deməli, şüşə qəlbdir. Və içərisində olan iman, qəlbin içərisində olan iman, ondan da əvvəl fitrət, yağdır. Deməli, qəlb nədir? Şüşə. Və içərisində olan fitrət nədir? Yağdır. Və ondan sonra insanın iman gətirməsi və elm öyrənməsi isə nədir? O fitilin yandırılmasıdır. Nurun üzərindən nurdur. Və qəlbin özü isə nədir? Şüşədir. Və şüşənin də vəsfi necə keçdi? Kəənnəhə kəvkəbun durri. Yəni, parlaq bir ulduz və yaxud da incidir. Deməli, burada Sədi Rəhiməllah deyir ki, əgər bir insanın fitrəti pozulmayıbsa, o yağın misalı kimidir. Yəni, fitrəti pozulmayan insan başqa dəyişikliklər olmuyor. Çünki hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, Kullu məvludin yuladu aləl fitrə. Hər doğulan uşaq fitrət üzərində doğulur. Fə
fəəbəvahu yuhavvidənihi əv yuməccisənihi əv yunasırani. Onun valideynlər onu ya yahudiləşdirir, ya xristiyanlaşdırır, ya da məcusiləşdirir. Deməli, əgər bu cür şeylər olmayıbsa, o insan fitrəti ilə, sağlam fitrəti ilə, yəni ilahi təlimləri qabul edir. Yəni Allah Taala tərəfindən nə gəlibsə, qabul edir. Hətta buraxılsa o Allahı tanıyaraq doğulur, böyüyür. Yəni problem nədir? Yəni xarici amillərdir ki, insan yəni başqa şeyə inanır. Və sonra deyir, insan iman gətirərsə və elm öyrənərsə artıq nurun üzərindən bir nur olur. Və bəzən yəni o fitrəti ilə görürsən deyir, insan düzgün danışır. Dəlili bilmir, amma dəlili bilmir. Dəlili bilmədən doğru danışır. Və üstəlik elm olarsa, iman da olarsa artıq daha da güclü olur. Və o ki, qaldı qəlbin misalı bu şüşə.